Dostlar, silinmiş WhatsApp mesajlarını falan qaytarmaq üçün ilk öncə Google Play Store-a daxil olun və buradan axtarış bölümünə keçib birinci Google Drive olaraq axtarış verin. Gördüyünüz kimi belə bir proqram çıxdı. Bunu yeniləyin. Baxın, update yazılıb. Mən də yeniləyirəm. Telefonunuza yüklü deyilsə, bunu da telefonunuza yükləyin. Daha sonra yenə geri çıxın. Axtarış bölümünə bu dəfə WhatsApp yazın. Çünki bizə WhatsApp lazımdır burada. Sizə update gəlibsə, yəni yeniləmə gəlibsə, mütləq yeniləyin. Sonra proseslərimizi başladaq biz. Bəli, gördüyünüz kimi iki proqram da burada yenilənir. Deməli, daxil olacaqsınız siz WhatsApp-a. Bəli, WhatsApp-a daxil olduqdan sonra sağ altdan küncdən profilinizə daxil olun. Bizə lazım olan hər şey buradadır. Siz də buradan daxil olacaqsınız. Buradan deməli chat bölümünə, yəni söhbətlər bölümünə keçid edirsiniz və biraz aşağı sürüşdürsüz. Chat backup olaraq qeyd olunub burada. Bizə lazım olan əsas funksiyalar buradadır. Yəni bura nəyə görədir? Siz misal üçün WhatsApp mesajlarınızı Google Drive-a yükləmisinizsə, hamısı avtomatik burada çıxacaq və yaxud da WhatsApp hesabınızı silib yenidən yükləyəndə də bunu sizdən soruşur. Google Drive vasitəsilə mesajlarınızı geri qaytarmaq istəyirsiniz yoxsa yox? Eynən baxın bu ekran sizdə də çıxacaq. Buradan deməli baxın backup olaraq qeyd olunub. Yəni buradan yedəklə olaraq qeyd edib mənə. Yəni yedəkləmə hazırda bu dəqiqə bağlıdır. Deməli siz buradan Google Account bölümündən Google accountunuzu, yəni Google hesabınızı seçəcəksiniz. Yəni hansı hesaba yedəkləmə edirsinizsə mütləq onu düzgün seçin və onun altında avtomatik backups yazılıb. Yəni avtomatik yedəkləmədir bu da. Bu da əgər seçili deyilsə buradan hər gün olaraq seçin və yaxud da hər həftə olaraq seçin ki, bu sizin üçün düzənli şəkildə yeniləsin. Yedəklə dediyinizdə avtomatik bütün məlumatlarınızı qarşı tərəfə, yəni WhatsApp hesabınıza yükləməlidir. Bütün mesajlar falan hamısı geri qayıtmalıdır. Yəni əgər bu üsul ilə bütün mesajlarınız qayıtdısa, narahat olmayın. Artıq bütün mesajlarınızı bu üsulla qaytara biləcəksiniz və mən sizə az öncə yedəkləməni açmağı da göstərdim. Bu yedəkləmə açıldısa, artıq bundan sonra yazışmalarınız falan hamısı qeyd olacaq. Amma yox, qayıtmadısa, əgər heç bir mesaj falan düşmədisə, köhnə yerlərinə bütün söhbətlər boş görünürsə, onda gəlin digər üsulumuzu göstərim mən sizə. Deməli, yenə telefonunuzda bir proqram tapmalısınız. Bu proqramın adı Fayl İdarəçisidir, dosya yönəticisi olaraq gedir. Bu proqramın adını tapırsınız, buna daxil olursunuz. Daha sonra burada bu formada sağ tərəfə sürüşdürürsünüz. İndi Samsunglarda falan fərqli ola bilər, amma eyni formada daxil olursunuz hamısına. Yenə orada da fayllara daxil olun. Baxın, Android deyə bir fayl var burada. Bura girəcəksiniz. Daha sonra baxın burada media faylı var. Bura girirsiniz. Baxın com WhatsApp deyə bir şey var. Buna girirsiniz. WhatsApp-ın da loqosu var, kiçik. Sonra yenə buradan WhatsApp-a daxil olursunuz və database olaraq bir fayl var burada. Adı database-dir. Bu faylı burada gördünüzsə, deməli düzgün yoldasınız. Həmin fayla daxil olursunuz və gördüyünüz kimi burada 7-8 dənə qəribə fayl tipi var. Yəni nə şəkildir, nə videodur, nə başqa bir fayldır. Qəribə bir formatdır bu. Bunlar bizim WhatsApp yazışmalarımızdır. Əgər bunlar burada varsa, arxayın olun ki, sizin mesajlarınız telefonunuzdadır. Sadəcə onları WhatsApp-ın içinə yükləmək lazımdır. İndi burada da nə etmək lazımdır? Bu mesajlar burada durubsa, siz WhatsApp-ı falan qətiyyən silməyin. WhatsApp-ı bir də silsəniz, mesajlarınız getəcək. Bunları bu formada kopyalayıb, başqa faylın içinə atıb WhatsApp-ı təkrardan silib, geri yükləyib, sonra o fayldan qaytarmaq lazımdır. İndi belə deyəndə başa düşməyəcəksiniz deyə mən burada nümunə olaraq bir fayl açacağam bura. Onunla göstərəcəm. Bəli dostlar, elə fərz edin ki, siz az öncəki WhatsApp mesajlarının olduğu fayldasınız. Nə edəcəksiniz? İndi mən burada başqa fayllarla göstərirəm ki, öz WhatsApp mesajlarımı da sizə göstərmək məqsədi ilə bilmədən silməyim deyə. Deməli, tutaq ki, o fayllardır. Baxın, mesajlarınız yoxdur. O faylları bu formada belə seçirsiniz. Hamısını seçin. Sonra gəlin buradan move deyə bir şey yazılıb, yəni daşı deməkdir. Buradan seçin, yenə eyni faylı seçin buradan, yəni ən üstdəki cihaz yaddaşını seçin. Mən burada rastgele bir faylı seçirəm. Buradan da gəlirəm, baxın hər hansı bir faylda istəsəz bunu əlinizlə də yarada bilərsiniz ki, daha təhlükəsiz qalsın. Baxın, bu faylların içinə yapışdır, yəni paste deyə seçirəm burada və bütün fayllarım düşür bu faylın içinə. Daha sonra gəlirəm WhatsApp-ı silirəm telefonumdan. Təmiz WhatsApp-ı telefondan rədd eləyirəm. Sonra yenidən geri qayıdıb tam silindikdən sonra Google Play Store-dan mən WhatsApp-ı yenidən yükləyirəm. WhatsApp yükləndikdən sonra yenidən gəlib buradan fayl idarəçisi proqramına daxil oluram və az öncə atdığım faylları təkrardan eyni fayla qaytarıram. Misal üçün bizim fayllarımız burada hansılar idi? Bəli, bizim fayllarımız bunlar idi. Hamısını bu formada seçdim. Yenə move deyə burada klikləyirəm və buradan da yenə cihaz yaddaşını seçirəm və gəlirəm buradan Android faylını tapıram. Yenə buradan media deyirəm. Com WhatsApp-a daxil olub, buradan WhatsApp-a daxil oluram. Database faylına keçid edib buraya paste olaraq klik edirəm. İndi etmirəm, çünki bunlar yazışma deyil, qarışdıraram bir-birinə. Sizə göstərmək məqsədi ilə belə etdim. Ümid edirəm ki, bu formada başa düşə bilərsiniz. Yəni siz telefonunuzun yaddaşında mövcud olan WhatsApp mesajlarını WhatsApp-a göstərirsiniz ki, baxın mesajlar burdadır. WhatsApp da yenidən qeydiyyatdan keçdikdən sonra avtomatik olaraq o mesajların orada olduğunu qəbul edəcək və bütün silinmiş mesajlarınızı göstərəcək. Yəni misal üçün mənimlə salam yazmısınız, necəsən falan yazmısınız, o mesajlar hamısı geri qayıtmış olacaq bu üsulla. Yəni belə, bu dediyimi əgər başa düşmədinizsə, kommentlər bölümündə mütləq qeyd edərsiniz. Mən yazılı şəkildə başa salaram bunu sizə. Əgər bizə dəstək olmaq istəyirsə, kanalımızın 100.000 abunə olmasına çatmağını istəyirsə, aşağıdan kanalımıza abunə olun, videomuza like atın, bir də bildiriş zəngini aktiv
aktiv edin. Sağ olun, salamat qalın.